Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General-Polkovnik Əli Nağıyev Ermənistanın revanşist qüvvələrinə xəbərdarlıq edib. O, Dövlət Təhlükəsizlik Xidmətinin Heydər Əliyev adına akademiyasında məzunların növbəti buraxılışına həsr olunan tədbirdə çıxışı zamanı bu məsələyə də toxunub. Dövlət başçısının sülh çağırışlarının müqabilində Ermənistan tərəfinin sərgilədiyi destruktiv mövqeyə danışıqların ruhuna xələl gətirən əsassız iddia və bəyanatları təəssüf doğurur. Bölgənin gələcək təhlükəsizliyinə təsir edə biləcək amil kimi dəyərləndirilir. Ölkə prezidentinin qeyd etdiyi kimi Ermənistanın revanş cəhdlərinin qarşısı qətiyyətlə alınacaqdır. Sitatın sonu.